Salam dostlar, necəsiniz? Artıq 2 ildir İspan, Alman, İngilis dilini öyrənirəm. Öyrənirəm, amma özüm üçün bir-iki söz deyirəm, amma tam deyirəm, yəni danışmağa cəhd etmək istəyirəm. Utanmadan, çəkinmədən, yəni səhvim də ola bilər. Yəni öyrənirəm də, əsas odur. Mənə yola verə bilərsiniz, əgər səhv edəsəm. Tamam, başlayıram. Hola, me llamo Afet, tengo 35 años. Estoy casada. En mi familia somos 6 personas. Mi padre, mi madre, mis 2 hijos, mi esposa y yo. Mi pasatiempo es aprender idiomas y leer libros. Vivo en la ciudad de Bakú, Azerbaycan. Pero mi mayor Kızım neye baksa. Sueño es vivir en Estados Unidos. Llevo 2 años intentando aprender este idioma. Me encanta aprender idiomas. Estoy aprendiendo inglés, alemán y español. Muchas gracias por escucharme. Görün necə demişdim bilmirəm. Yəni danışmağa cəhd elədim. Əsas odur. Dinlədiyiniz üçün təşəkkürlər. Muchas gracias por escucharme. Dostlar, onu da deyim ki, yəni bu İspan sözlərini özüm yazmışam. Yəni bildiyim, indiyə kimi öyrəndiklərimi birləşdirib cümlə eləmək istəmişəm və telefona qeyd eləmişəm, ora baxıb deyirdim. Yəni tam o boyda sözü hələ ağlımda tuta bilmirəm. Yəni amma özüm yazmışam İspanca. İndiyə kimi öyrəndiklərimi birləşdirib cümlə onda yazmağa çalışmışam. Yəni ola bilər səhvim ola bilər. Yəni məni yola verə bilərsiniz. Zəhmət olmasa sadəcə olaraq ilk dəfə idi ki, belə özüm haqqında məlumatı İspan dilində verirdim. İndi gələncə dəfə Alman, sonra İngilis dilində verməyə çalışacağam. Müsahidə məşhurlar kimi yəni. Yəni səhvim olsa üzr sayın. Bu qədər.